Türkiyədə öz yaxın adamı Xaqan Zeynalov tərəfindən sui-qəsdə məruz qalan Azərbaycanlı qanuni oğru Nadir Səlifovun işlərini qardaşı, qanuni oğru Namiq Səlifovun davam etdirməsindən sonra diqqətlər onun üzərinə yönəlib. Fərq var xarici media istinadən xəbər verir ki, Səlifov Namiq Nərimanoğlu 1976-cı il mayın 28-də Gürcüstanın Donansi şəhərində Azərbaycanlı ailədə dünyaya göz açıb. Onlar üç qardaş olublar. Nadir, Namiq, Müşfiq. Namiq doğulduqdan bir müddət sonra Səlifovlar ailəsi Gürcüstanı tərk edərək Azərbaycana köçüb. Nadir Səlifovun, yəni Lotu Qulinin kriminal aləmə daxil olması Namiq Səlifovun da həyatına təsir edib. Onların digər qardaşları, Müşfiq də kriminal dünyadan kənarda qala bilməyib. Lakin bu sahədə uğuru Lotu Qulidən sonra məhz Namiq Bakinski əldə edib. Namiq 1996-cı ildə qardaşı Nadirlə Bakı şəhərində yerləşən və Vail həbsxanası adlandırılan zonun divarlarının arasına düşüb. Həmin ilin fevralında qardaşlar Şüvəlana köçürülüb, lakin orada uzun müddət qalmayıblar və 1996-cı il fevralı son günlərində Bakıdakı bir saylı həbsxanaya gətiriliblər və haqlarında hökm elan olunan günə qədər orada qalıblar. Səlifovlar bir sıra cinayətlərdə ittiham olunurdular. Nadir və Namiq 1996-cı ilin noyabrında Azərbaycan Ali Məhkəməsinin qərarı ilə 20 il müddətində azadlıqdan məhrum ediliblər. Namiq 2001-ci ilin aprelində vaxtından əvvəl azadlığa buraxılıb. Oğru dünyasında müxtəlif fəaliyyətləri olan Namiq Səlifov 2013-cü ilin avqustunda Türkiyədə digər iddiaya görə İspaniyada taclandırılıb. Bu tac qoyma Dedxasanın nəhəng klanının Miglil və Slavyan qolları arasında daha bir mübahisə yaradıb. Slavyanlar bu qədər yüksək oğru statusu alan bəzi namizədlərlə razılaşmasa da, Bakinskinin namizədliyinə etiraz olmayıb. Artıq həmin ilin sentyabrında Namiq Səlifov özü digər oğruların taleyini həll edirdi. 2014-cü ilin iyun ayında Türkiyənin Ədirnə şəhərində Albert Rıjı adlı qanuni oğru Namiq Bakinski tərəfindən oğru kimi tanınmayıb. Bildirilir ki, təsadüfən ya da bilərəkdən Rıjı Ədirnədə Namiq və yoldaşlarına rast gəlib. Albertin can güdənlərindən biri dava əsnasında qarşı tərəfdən birinin tapançasını almaq kimi səhvə yol verdiyi üçün vurulub. Bundan sonra Albert hadisə yerindən uzaqlaşıb. Hadisə zamanı Albertin etdiyi hərəkət və daha sonra uzaqlaşması kriminal aləmin qaydalarına zidd olduğu üçün onun qanuni oğru adı əlindən alınıb. Lakin qısa zamandan sonra Albertin duatları onun adının geri qaytarılmasına nail olub. Digər məlumat da budur ki, Şakir Maladoy İspaniyada həbsdən çıxdıqdan sonra oğru sıralarında təmizlənmə prosesinə başlayıb. Şakironun o vaxt Qulinin qardaşı ilə bağlı da hökm vermək niyyəti olub. O zamanlar Rusiya mediası iddia edirdi ki, Şakir Maladoyun təşəbbüsü ilə Lotu Qulinin uzun illərdir Türkiyədə yaşayan kiçik qardaşının qanuni oğru statusunun alınması ilə bağlı sotka keçirilib. Amma sonradan tərəflər arasında mübahisə doğuran məqamlar həllini tapıb və Namiq Bakinskinin statusuna toxunulmayıb. Bir qədər əvvəl də Namiq Səlifovun qanuni oğru titulundan məhrum edilməsinə dair proqon yayılmışdı. Həmin proqonun altında Şakiro Maladoy ləqəbli Zaxari Kalaşov başda olmaqla bir sıra qanuni oğruların adları yer almışdı. Sonradan bunun saxta olduğu üzə çıxdı. Qeyd edilir ki, hazırda Namiq Səlifov Rusiyanın meyvə-tərəvəz bazarlarına nəzarət edir. Onun digər fəaliyyətləri ilə bağlı hələ ki geniş məlumat yoxdur.